Putin qəb Rusiyanı parçalamaq istəyir deyərkən Ukraynaya qarşı işğalçı müharibəni əsaslandırmağa çalışır. Yəni Kremlin sahibinin məntiqinə görə, əgər Qərbin Rusiyanı parçalamaq planı illər öncə tərtib olunubsa, o Ukraynaya qarşı müharibəyə başlamaqla zərbəni birinci indirib. Bu Putinin illər öncəki müsahibəsində Leningrad küçələri mənə bir şey öyrətdi ki, əgər dava qaçılmazdırsa, birinci vurmalısınız prinsipinə əsaslanır. Bu sözleri politolog Eyxan Şahinoğlu Rusiya lideri Vladimir Putin'in son müsahibəsində Qərbin məqsədinin Rusiyanı parçalamaq və digər dövlətlərə bölmək olduğu haqqında fikirlərini şərh edərkən deyib. SSR-i dağıldıqdan sonra Qərb ölkələri Rusiya ilə tərəfdaşlıq münasibətləri qurdular. Demokratik əsasla prezident seçilən Boris Yeltsinlə sıx əməkdaşlığa başladılar. Rusiyanın böyük yetkiliyin sıralarına qatmaqla təsisatı böyük 8-liyə çevirdilər. Ancaq Rusiyanın Çeçenistanla başlattığı dağıdıcı müharibə, şəhər və kəndlərin bombalanması, minlərlə günahsız insanın həlak olması Qərb ölkələrini xeyli düşündürdü. Putin hakimiyyətə gəldikdən sonra Çeçenistana qarşı növbəti müharibə başladı və böyük itkilər hesabına bu bölgəni ram etdi. Qərb ölkələri Rusiyanın həddən artıq gücdən istifadə etməsindən narahat oldular. Buna baxmayaraq, ABŞ və Avropa ölkələri Çeçenistanda iki müharibəni qısa müddətdə unutdu və Putin Rusiyası ilə əməkdaşlığı davam etdirdi. Çünki bütün hallarda Çeçenistan Rusiya ərazisiydi və Qərb Kremlinin ərazi bütövlüyünü təmin etmək hüququnun olduğunu qəbul etdi. 2000-ci illərin əvvəllərində Qərb liderləri Putinlə tez-tez görüşür, onunla geniş fikir mübadiləsi aparırdı. Ancaq Rusiyanın Gürcüstana qarşı başlattığı müharibə qırmızı çizgilərin aşınmasıydı. Buna rəğmən, Qərb yenə də Rusiyanı bağışlamağa hazır idi. Təsadüfü deyil ki, Gürcüstana qarşı başlattığı müharibəyə görə Rusiyaya qarşı sanksiyalar qəbul edilmədi. Şahinoğlunun sözlərinə görə, bütün bunlar Kremlə arxayınlaşdırdı və 2014-cü ildə Kırımın ilhaqına əvəzləndirdi. Qərb bu dəfə Kremlin şıltaqlığını bağışlamadı və Rusiyaya qarşı sanksiyalar qəbul etdi. Kremlin nəticə çıxarmadı və 2022-ci ildə Ukraynaya qarşı işğalçı müharibəyə başladı. Qərbin bütün bunlardan sonra Rusiyanı zəiflətmək və ya parçalamaq kimi planının olduğunu istisna etmək olmaz. Belə bir plan varsa, bu Rusiyanın Kırımı ilhaqından sonra tərtib olunub. Kremlin sahibinin narahatlığı Rusiyanın yerində kiçik dövlətə yaratmaq istəyirlər cümləsindən də anlaşılanır. Qərbin SSR-i kimi imperiyanı dağıtmaq təcrübəsi var. Rusiya isə SSR-dən güclü dövlət deyil.